Əsgərova Elnurə, Mehriban xanım, sizə müraciət edirəm. Bir ana kimi müraciət edirəm. Mən buna deyə hospitalından uşağımın naşını elmə aparacaqdım. Qorş şey olubdur. Uşağım da rəhmətə gedibdir. Tapıb gətirmişəm, 8000 borcum qalıbdır, verirlər mənim uşağımın naşını. Deyirlər, get gətir verərik. Deyirəm, ağlayıram gecədən ki, neyəcəksiniz bunu, nə qədər saxlayacaqsınız? Deyir, durub da xalatinlikdə orada, nə qədər olar o boyda da saxlayacaq. Mehriban xanım, mən sizə səslənirəm, bir ana kimi səslənirəm. Mənim balamın naşını versinlər, aparım dəfn edeyim. Mən ölkəmizin prezidentinə səslənirəm. Cənab prezident, kömək eləyin. Mən də bir anayam. Mehriban xanım, siz də bir anasınız. Mən gecədən uşağımın naşını buradan götürə bilmirəm. Mənim yoxumdur. Gətirib 8000 ödəməyə mənim yoxumdur. Hər şeyimi satmışam, borc almışam. Geri faizə pul götürmüşəm. Mənim uşaq ayrı çıxacaq yerim yoxdur. 10 gündə saxlasalar, mən o 8000-i tapıb gətirə bilməyəcəm. Yoxdur, bura kimidir.